Nəhayət Amerika Birləşmiş Ştatları da məsələ ilə bağlı mövqeyini açıqladı. Qarabağda qondarma prezident seçkilərinin nəticələrini tanımırıq. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Matthew Miller briefingdə belə deyir. Diplomat həmçinin Vaşinqtonun Bakı ilə İrəvan arasında birbaşa diyaloqu dəstəklədiyini xatırladım. Amma maraqlı məsələ odur ki, Birləşmiş Ştatların qondarma seçkilərə münasibəti niyə bu qədər gecikdi? Baxaq görək, politoloqlar bununla bağlı nə düşünür? Amerika Birləşmiş Ştatları Qarabağda keçirilən qondarma prezident seçkilərini tanımadığını bəyan edib. İndiyə qədər Qarabağda reallaşdırılan hüquqi cinayətə münasibət bildirən beynəlxalq qurumların və dövlətlərin qısa zaman ərzində qondarma seçkini tanımadıqlarını birmənalı şəkildə bəyan etdikləri halda Birləşmiş Ştatların məsələyə münasibətinin kifayət qədər gecikməsi təəccüb doğurur. Birləşmiş Ştatların Ermənistanla birgə keçirdiyi və Birləşmiş Ştatların maliyyəsi ilə deməli, yeniləşən ZAR mərkəzindəki təlimlər region dövlətlərində kifayət qıcıq doğurur. Birləşmiş Ştatların mövqelerinde olsa mövqelerinin bölgede zayıflanması ve ona karşı daha çok müqavimiyetin təşkil olunmasını stimullaşdırır. Bu aspektdən Birləşmiş Ştatların yanaşmasını təkcə beynəlxalq hüququn norma ve prinsipleri əsasından değil, eyni zamanda regionda baş veren proseslər kontekstindən də dəyərləndirmək lazımdır. Proseslərdən aydın olur ki, rəsmi İrəvan Xankəndidəki separatçılara dəstək verməklə, Azərbaycanla şərti sərhəd bölgəsinə canlı qüvvə cəmləşdirməklə, açıq şəkildə növbəti təxribat törətmək üçün yeni səngərlər qazmaq, hərbi texnika toplamaqla sülh prosesində indiyə qədər əldə olunmuş bütün anlaşmalardan da geri çəkildiyini göstərir. Cənubi Qafqazı yeni hərbi fəlakətə sürükləməyə çalışır. Belə olan halda Amerika Birləşmiş Ştatları da daxil olmaqla sülh danışıqlarında aktiv iştirak edən tərəflər ümumi bəyanatlar vermək yerinə niyə məsələ ilə ciddi məşğul olmurlar? Ermənistana mövcud razılaşmalara əməl etmək üçün niyə təzyiq göstərilmir? Ermənistana və separatçılara real təzyiqlər göstərilməlidir ki, Cənubi Qafqaz regionunda sözün əsl mənasında sülh və təhlükəsizlik mühiti formalaşdırılsın. Xüsusilə də indiki şərtlər daxilində, yəni əsasən Azərbaycanın təşəbbüsü əsasında sülh prosesi irəlilədildiyi halda Ermənistanın və separatçıların mövqeləri, davranışları bir daha nümayiş etdirir ki, onlar əvvəlki ambisiyalarından və təfəkkürlərindən heç uzaqlaşmayıblar. Xankəndidəki separatçı rejimin 22 səslə yeni dırnaqarası rəhbçi seçməsi rəsmi Bakının bu bölgə ilə bağlı atacağı bütün addımlara bir daha legitimlik qazandırdı. BMT nizamnaməsinin 51-ci maddəsində mətnlə göstərilir ki, dövlət fərdi və ya kollektiv şəkildə öz təhlükəliyinə mövcud olan təhdidləri aradan qaldırmaq hüququna malikdir və bu istiqamətdə güc tətbiq edə bilər. Azərbaycan bugünə qədər dialoq prosesini nəzərə alaraq, eyni zamanda Azərbaycanın Qarabağ İqtisadi rayonunda yaşayan erməni sakinlərin reintegrasiya prosesini nəzərə alaraq, gələcək bircə yaşayış amilini nəzərə alaraq sərt tədbirlər həyata keçirmir. Siyasi ekspertlərin fikrincə, indiki Ermənistan və ərazilərimizdəki separatçı rejimin yenidən ərazilərimizin minalanması istiqamətində addımlar atması onların prosesi hərbi müstəviyə keçirmək niyyətlərindən xəbər verir. Pərvin Muradzadə, Şəhriyar Əhmədli, Məhəbbət Salahov, ATV Xəbər.